Xəbər verdiyimiz kimi, Vətən müharibəsi şəhidi Orxan Əliyevin az yaşlı qızı vəfat edib. 2019-cu il təvəllüdlü Nur anadan gəlmə qaraciyər sirozu xəstəliyindən əziyyət çəkib. Daimi müalicə olunub, Nurun xalası donor olub və qaraciyəri ona köçürülüb. Bir neçə gün öncə Nur ailəsi ilə Bakıdan Bərdəyə qayıdıb. Son günlər temperaturu mütəmadi olaraq yüksək olurmuş. İlkin qənaətə görə xalasının qaraciyəri onun orqanizminə uyğun gəlməyib. Şəhid xanımının həyat yoldaşı haqqında dediyi sözlər hər kəsi kövrəldib. Övladlarına ata olub, məsuliyyətli ata olub, üstlərində olub. Uşaq xəstə olanda ayılırdım ki, oyaqdı, başının üstündədir. Bizim qız Nur qaraciyər sirozu idi, pis günləri çox olub. Onun fikrini çəkirdi, gecə-gündüz yatmırdı, sözlərini qeyd edib. Qeyd edək ki, dünən 2 yaşlı Nur dünyasını dəyişib və şəhid atasının məzarı yanında dəfn edilib. Şəhid Orxan Əliyevin Nurdan başqa 8 yaşlı oğlu Məhəmməd və 7 yaşlı qızı Yağmur ondan yadigar qalıb.